Azərbaycan voleyboluna ağır itki üz verib. İqaz reporta istinadən xəbər verir ki, keçmiş SSR-nin 10 ən yaxşı hakimindən biri hesab olunan ittifak yarışlarından sonra Azərbaycan çempionatlarını idarə etmiş Rəmzi Yusubov uzun sürən xəstəlikdən vəfat edib. Azərbaycan Voleybol Federasiyasının kollektivi, voleybol ictimaiyyəti Rəmzi Yusubovun vəfatından kədərləndiyini bildirir. Ailəsinə və yaxınlarına dərin hüzünlə baş sağlığı verir. Yaxınlarına səbir diləyir. Allah rəhmət eləsin.